Salam aleyküm ev və əmlak alıcılarımız və izləyicilərimiz. Sizə bu gün təqdim elədiyim həyət evi 2 otaqlı həyət evidir. Gördüyünüz kimi darvazası, maşın girən həyəti var. Yəni bundan əlavə bu evin arxa hissəsində də həyəti var. İndi göstərəcəm sizə. Ev gördüyünüz kürsülüdür, 3 daşın kürsülüdür. Yoldan da hündürdür. Keçək sizə evi təqdim edeyim. Girişdən belə koridor sistemidir. Sanitar qovşağıyla sanuzel buradadır. Alistonu da var. Daxil olanda kuxnadır, mətbəxdədir. Mebel qalır. Buradan keçəndə bu bir otağıdır gördüyünüz kimi. Bu da ikinci otaqdır, yataq otağıdır. Və bu koridordan arxa həyətə çıxış. Gördüyünüz kimi burada da böyük bir həyəti var. Yəni evi artırmaq da imkanı var və yaxud da arxa hissəsində bağ eləmək olar.